Sizə deyirəm, niyə düşünmək bu qədər dəyərlidir? Bilmiyorum, niyə? Ona görə ki, adam bir şeye ki qiymət verir, onun haqqında düşünür. Razısınız? Nə haqqında düşünür? Nə ki bizim üçün qiymətlidir, onun haqqında düşünürük. Allahın xoşu gəlir düşünən adamlardan. Niyə? Görür ki, Allah görür ki, bu insanlar onun dininə dəyər verir, onun özünə dəyər verir, deyə onunla düşünür. Yaradılmış aləminə dəyər verir. İnne fi xalqis samawati vel arz la'ayatin li ulil albab. Bu ay ayda peyğəmbər ağladan. Bilal çox görmüşdü peyğəmbər ağlayır. Amma burada təəccübləndi. Ya Rasulullah, paltaruz da yaş olub, göz üzün yaşı axıb. Ayə nazil olub. Yerin göyün yaradılışında düşüncə sahibləri üçün ibrət var. Niyə ağlayırsız bəs? Qorxuran kişi bunu da oxuyub düşünməsinlər. Bizə niyə görə Allah düşünməyənlərə əzab verir? Deyir, yəni mən layiq değildim. Mənim dəyərim o qədər değildi sənin yanında ki, mənim haqqımda düşünmürdün. Düşünmürdün deyə deməli mən də dinim də sənin üçün qiymətli değildi, dəyərsiz idi. Düşünməməyin cəzası budur, bəlası budur. Bizim imanımız isə emosiyalara əsaslanır, hisslərə söykənir. Quru təfəkkürü də mən qəbul eləmirəm. Təfəkkürə əsaslanan hissə gəlib-səta bilsə insan, bax bu dinin istədiyi adamdır. İki cür insan var. Bir düşüncə sahibidir guya, əslində o düşüncə sahibi deyil. Quru da ancaq məsələn. Hər şeyə yuxarı bax. Əzadlara belə gedin elm oxuyun, bəs sinə özə vurdunuz. Bu səviyyəli adam da məsələn. Bir qrup da adam var ki, heç nə düşünmür, cərir sinəsinə vurur, səhərdən axşamacın. İkisi də zəvalətdədir bunların. Düşüncədən qaynaqlanan yanğı, bax bu dinin istəyi idi. O yanğı, o emosiya ki, onun qaynağında təfəkkür yanır. Düşüncə insanı yanmağa vadar eləmirsə nə düşüncədir o? Düşüncə insanı hərarətə, eşkin oduna tərəf istiqamətləndirmirsə nə nə dəyəri var onun? İmamlarımız yanıblar, bəs gözyaşlarının nəyə qiyməti var idi? Ona görə ki, gözyaşları təfəkkürün nəticəsidir. Təfəkkürün nəticəsi olan bir damcı gözyaşı dünya və axirətdən üstündür. Peyğəmbərin ağlamağı belə idi. Çözümü yekunlaşdırmaq istəyirəm yolunu deyimdə ki Bəs boş qalmasın. Təfəkkürün, təfəkkür eləməyin yolu nədir? Təfəkkür eləməyin yollarından biri düşünməməkdir. Belə deyək, düşünməyin yollarından biri düşünməməkdir. Yəni nələrsa barədə görə düşünməyək ki, nələrsa barədə düşünək. Nəhs haqqında görə düşünməyək. Yəni bəzən biz lazımsız şeylər haqqında o qədər düşünürük ki, yer qalmır lazımlı şeylər haqqında düşünəy. Düşüncəmizi onlar məşğul eləyir. Mənasız şeylər işğal eləyir bizim düşüncəmizi. Mənalı şeylərə yer qalmır. El fikru min geyril hikmə havasun. Buyurur ki, hikmətsiz düşüncə havadır, həvəsdir. Heç nədir. Seriala baxır, düşünür. Görürəm axırda bu bunla evlənəcəy, ya onunla evlənəcəy. Bu düşüncə hikmətə yer qoymur. Nə faydası var sənin üçün? Nə faydası var? Bu bunla evlənənsə, ya o biri ilə evlənənsə bu da düşüncədir də, oturur, düşünür, analiz eləyir ki, bu ki belə gedir. Yox, baxarsan, otururlar qadınlar müzakirə edirlər. Elə belə ən vacib məsələdir. İndi baxarsan, o onunla evlənəcək. O deyir, yox, əsən bilmirsən. Bu düşüncə, bu təfəkkür mənalı şeylərə düşünməkdən insanı çəkindirir, uzaqlaşdırır. Faydasız şeyləri düşünmək faydalı şeylərə düşünməyə yer qoymur. Ona görə de, siz, də istəsən də düşüncə sahibə olasan, əvvəl tap ki, mən nə haqqda düşünməməliyəm, düşünürəm. Onu tap, onu aşkar elə. Başqası haqqında bədgümansan, fikirləşsən, hə, deyəsən bu falan işi görürrə, lazımdır, vallahi bu düşüncələr. Lap görür, görmür, sənə nə var? Sənə nə istisi, soyuğu var? Zehin adət elədisə pis düşüncəyə onsuz qala bilmir. Axtara görsün pis şey nə var, düşünüm. Keçmişin həsrəti ilə yaşayıb bəzi adamlar var, o xəstədirlər, nostalji xəstəsidirlər. Hey deyir, o vaxt günlərimiz var idi, yanır, tökülür. Bizim bir tanışımız da var belə. O, o vaxt günlərimiz vardı, heç bilirik də bir günü də oxunub o vaxt. Amma keçmişdə hər şey şirin görünür, belə ləzzətli görünür. Baxırsan, elə bir ağ gündə də olmuyor keçmişdə. Hey deyir, elə keçmişdə günlərimiz vardı, yanır, yaxılır, xəstəliyə də çare olur. Bu bir xəstəlikdir, psixoloji xəstəlikdir. Bunun haqqında bir dəqiqə düşünmək qalbi viran elir, keçmişdəki nə filan günlərimiz haqqında. Və ya hoxud da gələcəyin həsrəti, gələcəyin nigarançılığı. Görəsən nə olacaq? Vəziyyət çətindir, çörək tapacam yeməyə. Hey, oturub fikirləşir. Quran buyurur ki, şeytandır bu fikri salan. Sizi gələcəyə haqqında nigaran eləyir gələcəyə haqqında nigaran elir. Allama Tebətəbai yazıq, bicarə, bicarə demək olmaz o məqamda olan adama. Amma bilirsiniz də, çox doğuran da, da saf adam olub, arif adam olub, filosof olub. Deyil. Bir dəfə peşman oldu, namaz qılırdı. Çox da fəqir vəziyyətdə yaşayırdı, borcları da var idi. Namaz qalandı, namaz qıldığı yerdə bir an fikirləşdi ki, mən sabah çörəyi hardan tapacağam? Bir namazı qurturdum, qapını bir adam döyür. Açdım deyir, bir mənərifət sahiblərindən biridir. Mənə qaşqabağlı nəsə verdi, pul verdi, nə verdi, dedi ki, haçan biz səni diqqətdən kənarda saxlamışıq, gündə nə qaransan. Allah dostuna rəva bilmir bir saniyə, bir saniyə qəm çəksin ki, görəsən nə olacaq, sabahım necə olacaq. Bu düşüncələr xarab edir insanı. Bunlardan görə düşünməyəsən başkalarının fəyatını düşüb təhlil eləmək ziyanı aparır adamı. Xalam oğlunun yaxşı toy oldu, 500 adam gəlmişdi. Onun toyuna falan kəstəl gəlmişdi. Evləndiyi xanım falan idi. Mən də gedim belə bir oxuyum, yaxşı bir ailədən qız alım, toyuma 600 adam çağırım, onu qalib gəlim. Bu, bu bu düşüncədir. Bu nədir, bu səviyyə nədir? o flan brenddən aldı mən də ondan alım. İnanın ki bizim xalqımızın və bir çox xalqların əyləncəsi bu düşüncələrdədir. Günü bununla keçir. Nə olsun ki sənin toyva bu qədərdan gəldi. Onun Yəni dünya bu qədər oyun oyuncaqdır. Kiminsa haqqında pis cuman Deyir ki, hədis gör nə gözəldiriniz var, vallahi deyir dünən gecə birini günah eləndə gördün, oturub qeybət eliyirdi, çeynirdi. Sabah deyir ona günahkar gözüylə baxma. Dinən gecə 100% tövbə eləyib. Amma biz cəmaata eləmədiyi günahları nisbət verəcəyik. Eləmədiyi günahları öz də baxmırıq bu adam din alimidir, ruhani deyil, imam cəmaatdır. Hadi möməndir. Hər kimə baxmırıq. Biz eləmədi şeyləri deyirəm mən 100% yəqinim var ki, falançı falandır. Dinimiz deyir ki, dünən gecə günah üstündə gördüm. Sabah haqqın yoxdur ona günahkar kimi baxasan. Dinə mütləq tövbə eləyib bu. Düşüncəni bu qədər təmizdə, sirkabdan, pisliklərdən bir çox filmlərin, bir çox verlişlərin fəsadı bundadır ki, adamı lazımsız fikrə yönəldir. Çox missiyala, çox verlişlərin missiyası budur. Vallahi mən bu işlərin biraz da içindeyim. Hərdən bir gedirəm, görürəm. Siz də baxırsınız, görürsüz ki, mənasız bir səmtə düşüncə yönəlir. 1 saat cəmaatın vaxtını alırlar, heç nə, vallahi heç nə. Nə nəticə əldə olunur, nə heç nə. Hamı da baxır reytinq nə qədər oldu. Mənasız, mənasız məsələlər, mövzular. Adam inkişafdan saxlayan 2 şey var. Sözümü bitirirəm. Bağışlayın, bunu çox danışdım. 2 şey var. Bir düşünməmək, bir də lazımsız şeylər haqqında düşünməmək. İki şey insanın kişaftan saxlayır. Amma bir söz deyim, ziyanlı şey haqqında düşünməməkdən də düşünməmək ondan yaxşıdır. Düşünməmək pisdir. Pis şey haqqında düşünmək ondan da pisdir. Düşünmək istəyən adam əvvəlcə rəfi düşüncələrdən azad olsun. Əl-Ələs-Salamın sözüylə məclisimizin nurunu eləmək istəyirəm. Buyurur ki, mömin haqqında buyurur: "İza nəzərə, yətəbərə və izə səkə təfəkkərə." Mömin belə adamdır. Baxırsa ibrət alır. Hər baxışında bir dərs var sakit oturubsa düşüncədədir. Oturubsa danışmır bil ki onun fikri məşğuldur düşünməyə. Dünya üçün 18 saat çalışın. Nə bilim istəyirsiniz 24 saat çalışın. Eybi yoxdur. Amma bir dəqiqə düşünməyin. Din belədir. Demir çalışma. Səhərdən axşamazan dünya üçün çalış, eybi yoxdur. Yeri var çalışmağın piyanmadan yorulmadan çalış. Bu gün ümumiyyətlə möminlərə lazımdır. Dünyası üçün çalışsın, oxusun, qazansın, heç yorulmadan, tənbəllik eləməsin. Amma bir saniyə fikrlə məşğul eləmə. Bu bir saniyə bərbad edir insanın gəlbini. Görsən dərin düşüncüyə dalıb nəfəs almaqdan yadımdan çıxıb. Nə haqqında düşünürsən, dünya haqqında, dəyməz. Buna görə dəyməz. Amma bir də görsən dəərindən nəfəs alır. Deyirsən sən harda idin? deyim mən qəbrdə idim. Qəbrdə suallara cavab verirdim. Və bu düşüncə nuran elir insanı. Mən qiyamətdə idim. Deyirdim Allah məndən bunu soruşsa nə deyəcəm? Və bu düşüncə insanı belə deyə nurlandırır insanın daxilini, qəlbini işıqlandırır. Allahın məhəbbəti haqqında düşünürdüm. Dünyanın yaradılışı haqqında düşünürdüm. İşləri haqqında düşünəndə də Allah üçün düşünəndə Qur'an da insanları buna vaad edir. Buna istiqamətləndirir.